10 yaşlı Nərmin Quliyevanı öldürməkdə ittiham edilən İlkin Süleymanovun dünən saxlanılmasından sonra gündəmə gələn növbəti məsələ həmin şəxsin qohumunun hüquq mühafizə orqanları əməkdaşı olmasıdır. TV Press agentliyinin iddiasına əsasən İlkin Süleymanovun əmisi oğlu olan polis işçisi 47 gün ərzində cinayəti gizlətməkdə ona kömək edib. Bildirilir ki, hazırda polis əmisi oğlu da saxlanılaraq istintaqa cəlb edilib. Qafqazinfo yayılan bu məlumatla əlaqədar mərhumun atası Şərif Quliyev ilə danışıb. O deyib ki, İlkin Süleymanovun əmisi oğlunun polis olması faktı düzdür, ancaq bundan başqa heç bir məlumata sahib deyil. Onun ad və ya soyadı barədə heç nə bilinmir. Daxili İşlər Nazirliyinin mətbuat xidməti isə İlkin Süleymanovun əmisi oğlunun polis olması xəbərini təsdiq edib. Nazirlikdən verilən məlumata görə İlkinin əmisi oğlu Siravi polis serjantıdır. Buna görə də heç bir əməliyyat axtarış və istintaq hərəkətlərində iştirak etməyib. Onun bu işlərə heç bir aidiyyatı yoxdur. Hazırda aparılan istintaq zamanı saxlanılmayıb. Nərmin Quliyevanın ailəsindən də həmin polis serjantın istintaqa cəlb edilməsi ilə bağlı şikayət verilməyib. İstintaq prosesi isə davam edir. Xatırladaq ki, sözü gedən polisin Nərminin axtarışı müddətində İlkin Süleymanovun evinə baxış keçirməsinə mane olduğu da əsas iddialar sırasında idi. Xatırladaq ki, məlum qətl hadisəsində şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu ötən gün tutularaq istintaqa cəlb edilib. Rəsmi məlumata görə İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib.